Dana, sən indi çempion olaraq Tony Ferguson adını çəkirsən. Conor McGregorla bağlı bir xəbər var? Yeni xəbər yoxdur. Bu döyüşün qalibi çempion olacaq. Yaxşı, necə fikirləşirsən? Bəs Conor bu döyüşə baxmağa gələcək? Baxarıq. Yaxşı, gəl sənə belə bir sual verim. Yaranmış bu vəziyyətdə belə bir qərarı vermək çətin idi. Bu necə oldu? Yox, Mayweather-la döyüşü təşkil eləyəndə qabaqcadan hər şeyi başa düşürdüm. Bu biznesdə mən çoxdan varam. Sən hər zaman bunu bilməlisən ki, bir döyüşçü bu qədər çox pul görürsə, onun geri dönməyinə əmin ola bilmərsən. Və əgər Conor bizə deyirsə ki, mən bilmirəm, bəlkə sentyabrda qayıtdım ya avqustda qayıtdım, bu artıq 2 ildir davam eləyir. Bu digərlərinə qarşı ədalətli deyil. Divizion irəliləməlidir. Bu oğlanlar bütün karyeraları boyu döyüşüblər və hər zaman zirvədə olmaq arzusunda olublar. Və bu uşaqlara qarşı ədalətsizlik olardı. Bilirsən, mən Conor'a nə qədər çox istəsəm də zibili mən yaratmışam. Amma divizion irəli getməlidir. Dana, zəhmət olmasa deyərdin, bütün bu baş verənlər Conor McGregor'ın ulduzluq statusuna necə təsir edəcək? MMA-də uzun müddət görünməməsi onun karyerasına və fanatlarının ona qarşı olan fikrini dəyişəcəkmi? Gəl sənə belə deyim, Conor McGregor təkcə UFC-də MMA aləmində yox, bütün idman aləmində böyük bir ulduzdur. Və mən tam əminliklə deyirəm. Bu döyüş sizi maraqlandırırsa, təsəvvür eləyin, bu döyüş bitir və Conor McGregor geri dönür. Onda nə baş verəcək? Bu möhtəşəm şov olacaq. Tony, Habib, hər ikinizi salamlayıram və kobud demək istəmirəm. Amma biz bir neçə dəfə şahid olmuşuq ki, siz necə bir-birinizə qarşı döyüşə hazırlaşmısınız və çox ümid eləyirik ki, bu dəfə döyüşünüz baş tutacaq. Tony, necə fikirləşirsən, önündə olan kəmər bu döyüşün baş tutması üçün əsas amil olacaqmı? Kəmərlə ya kəmərsiz bu döyüş istənilən halda baş tutmalıydı. Zəmanət verirəm, biz hər kimiz çəkini verəcəyik. Həm də bilirəm ki, Həbib son döyüşündə çəkini zorla vermişdi. Amma fikirləşmirəm ki, bu böyük bir problemdir. O çəkini verəcək, mən çəkini verəcəm və bu döyüş baş tutacaq. Başqa şey ümid belə eləmirəm. Habib, bəs sən? Necə deyim? Fikrimcə bu döyüş baş tutacaq. Mən ümid eləyirəm. Amma döyüşdən mən çıxanda hamı bu haqda danışmağa başlayır. Uşaqlar, sizin heç yadınızdadır nəyə görə mən Horserlə döyüşdüm? Çünki Tony zədələnmişdi. O da döyüşlərdən çıxır. Hər şey heç də həmişə yaxşı qutarmır. İndi biz kəmər uğrunda döyüşürük. 10 qalibiyyət, 15 qalibiyyətə qarşı. Getdik. Cavablara görə çox sağ olun. Dana, növbəti sual yenə sənədir. Dana, artıq neçənci dəfədir ki, Habib ilə Tony arasında döyüş təşkil olunur? Bu artıq üçüncüdür. Sənə belə bir sualım var. Sənin beynində elə bir döyüşçü varmı ki, bu iki döyüşçüdən biri döyüşdən zədələnib çıxsa onu əvəz eləyə bilsin? Hə, əlbəttə, biz bu haqda düşünmüşük, amma ümid edirəm ki, indi hər şey baş tutacaq. Əlbəttə, əvəz edici döyüşçü də tapacaq, amma biz bu haqda düşünmürük. Tony, artıq uzun zamandır ki, sən kəmərin müdafiəsi statusunda dayanırsan. Bu sənin planlarında var idi və bütün bu baş verənlər sənə necə təsir eləyir? Biz Conor'la döyüş istəyirdik, amma o döyüşmək istəmir. Mən döyüşmək istəyən adamla döyüşmək istəyirəm. Mən kiminsə dalınca düşüb ona yalvarmaq fikrində deyiləm. Bu əsl kəmərdir. Mən 10 döyüş keçirmişəm və siz onları görmüsünüz. Görməmisinizsə, görəsiniz. Oturun, baxın və onda başa düşəsiniz ki, bu kəmər nəyə görə mənim qamağımdadır. Conor McNuggets heç kimdir, öz solsunu itirdi o. İndi kəməri mən müdafiə eləyirəm. Bax, bu kəmər, müdafiə olunası kəmər budur, mənim kəmərim. Sualın Max-adır. Max, mən bilirəm ki, sən vaxtilə demişdin ki, 70 kilo çəki dərəcəsində döyüşmək fikrindəsən. Amma belə bir vəziyyət yaranıb ki, Habib Nurmagomedov bildirir ki, 65 çəki dərəcəsində də döyüşməyə hazırdır. Necə fikirləşirsən, o sizin çəkiyə gəlsə, ona qarşı nəsə tətbiq eləyə biləsən? Gəl sənə Həbiblə bağlı bir şey deyim. Onun dietoloq dünyada ən yaxşı dietoloqdur. Ona görə əgər istəyirsə gəlsin, buyura bilər. Ümid edirəm ki, o bizim çəkiyə gələcək. Bizim divizyonda 20-yə yaxın oğlan var və bizə deyir ki, bizim çəkiyə gəlmək istəyir. Uşaqlar, dayanın. Mən öz çəkimə görə çox iriyəm, çox. 70 çəki dərəcəsi isə uzaqda deyil. Sən ən yaxşı olmaq üçün ən yaxşını məğlub eləməlisən. Sualım Həbibədir. Həbib, bir neçə həftə öncə biz səndən görüşəndə bildirmişdin ki, il boyu aktiv olasan və planlarında kəmərə sahib olmaq da var. Və ilin sonunda bu çox güman ki, sentyabrda olacaq, kəməri müdafiə etmək.
bu kəmər müdafiəsinin Rusiyada baş tutmasının nə qədər real olduğu haqda fikirlərini bölüşə bilərsən? Çünki bir neçə gün bundan əvvəl yalnız bu haqda danışılırdı. Bütün bunlar haqqında fikirlərin nədir? Bundan əvvəlki döyüşü bitirəndən sonra UFC-dən xahiş elədim ki, döyüşümü Ramazana kimi ya apreldə ya mayda təşkil etsinlər. Bundan sonra isə xahiş elədim ki, döyüşümü Ramazandan sonra ya sentyabr ya da oktyabr salsınlar. Rusiyadakı turnirlə bağlı isə mən ümumiyyətlə dəqiq heç nə deyə bilmərəm. Çünki məlumat hələ rəsmi deyil. Əgər mənim döyüşlərimə onlayn azarkeşlər gəlməsə, mən döyüşə bilmərəm. UFC-yə lazımdır ki, pay-per-view satılsın. İndi isə mən Brooklyn-də döyüşəcəm və demək olar ki, Rusiyada döyüşmüş kimi olacam. Çünki burada çoxlu həmvətənlərim var. Bundan əlavə, post-sovet ölkələrindən gələnlər də var. Ona görə demək olar ki, Brooklyn elə Rusiyadır. Mən bilmirəm, mənim rəqibim var və tarix bəllidir. Və tarix yazmaq üçün mən bu məsələyə tam gücümlə köklənmişəm. Çox sağ olun. Mənim Tony-yə daha bir sualım var. Bu yaxınlarda sosial şəbəkələrin birində öz hesabından gəlib gedənlər haqqında nəsə bildirmişdin. Gəlib gedənlər deyəndə nəyi nəzərdə tuturdun? Bu sadəcə adi bir tweet idi. Mən Twitterdə MMA-dən başa çıxmayıb bizə nəsə başa salmaq istəyən insanlar haqqında danışırdım. Onlar gəlib gedərdi, amma onları çox sevirəm və demək istəyirdim ki, bir işi dərindən öyrənmək lazımdır. Əks halda isə düzdür, boş şeydir. İndi Həbibə, sənin son iki döyüşün sənə daha yaxın olan kanvasda keçdi. Nə deyə bilərsən, Tony ilə döyüş də bu cür keçəcək, bu barədə fikrin nədir? Bir şey deyə bilərəm ki, mən nə greplerəm, nə də güləşçi. Mənim çiyinlərimdə demək olar ki, 10 ilə yaxın qarışıq döyüş növləri var. Mən onunla ayaq üstə döyüşə bilərəm. Mən onunla... Dayan, o deyəsən bunu eşitmək istəyir. Həbib zərbəçilərlə döyüşüb və döyüşdə daha çox zərbə vuraraq qalib olub. Dana, xahiş edirəm, dinə onlara, kimin vaxtıdır indi? Dana, xahiş edirəm, dinə onlara, indi kimin vaxtıdır? İndi Tony'nin vaxtıdır, Ey, indi heç kim demir ki, Tony'nin vaxtıdır. Hamı deyir ki, Həbibin vaxtıdır. Həbib boşdur, çempion mənəm. Ətrafında hamı deyir ki, indi mənim vaxtımdır. İnanmırsansa Dana'dan soruş. Uşaqlar, göstərin ona kimin vaxtıdır. İndi əsil tiramisunun vaxtıdır. Tony, xahiş edirəm, unut artıq bu söhbəti. Mən comeback elədim və səninlə döyüş qazandım. Top 3-lükdə olan döyüşçüyə qalib gəldim. Sənin kimi 7-ci pillədə durana yox. Və inan mənə, heç kimə maraqlı deyildi sənin o döyüşün. Mən isə top 3-lükdə olan döyüşçüyə qalib gəldim. Sən isə 7-ciyə və həl də deyirsən ki, mən çempionam. Nə danışırsan axı sən? Mən onu 2-ci raundda yox eləmişdim. Sən amma kök və ləngsən. Mən onları sürüyürəm. Mən onları nokaut eləmək istəmirəm, sadəcə yoruram. Ax, Həbib, necə səni aşırtmaq istəyirəm, necə yumruq qoymaq istəyirəm sənə ki, əziyyət çəkməyəsən. Sualım Tonyədir. Burada olan azarkeşlər sənə bu eləyir. Necə fikirləşirsən? Bu Həbibi sevdiklərinə görədir, yoxsa səndə nə isə sevmədiklərinə görə? Əşi, vecmə də deyil, bu məni heç vaxt maraqlandırmayıb. Hər şey təkrarlanır, elə bundan əvvəlki mətbuat konfransında da eyni şey idi. Sanki dejavudur, mən bu reaksiyalara öyrəşmişəm, hər zaman bu reaksiyalar olub mənə. Siz nə desəz də, Həbib məqlub olacaq və inanın mənə, o peşəkara məqlub olacaq. Tony-yə sual vermək istəyirəm. Sən Həbiblə Edson'un döyüşünə baxırdın, baxırdınsa nəticən nə oldu? Bu çox yaxşı döyüş idi, çox yaxşı. Yenə deyirəm, çox yaxşı döyüşürdü və onun çıxışı UFC 206 ya 209-dakı çıxışına bənziyirdi. Və ona görə ümid edirəm ki, mən məhz o Həbibi rəqib olaraq alacam, ya da ki, ondan daha yaxşısını. Və söz verirəm ki, əvvəlki düşərgələrdə məşq etdiyimdən daha güclü məşq eləyəcəm. Döyüşü gözləyirəm. Dana, sualım sənədir. Əlbəttə, mən sənin əsəblərindən oynamaq istəməzdim. Bəlkə Conor'un tituldan məhrum edilməyinin gizli bir səbəbi var. Çünki sən bizə bu haqda elə danışmaq istəmirsən ki, bəlkə nəyəsə demək istəmirsən sən. Heç bir səbəb yoxdur. Onu tituldan bəlkə başqa səbəbə görə məhrum eləyiblər. Mən bu haqda danışmışam. Yox, onda növbəti sual gəlsin. Mən sadəcə başa düşə bilmirəm, Conor nəyə görə tituldan məhrum edilməlidir? Buna bir səbəb olmalıdır axı. Kiminsə sualı var? Buyurun, bəş qışqırın. Tony-yə daha bir sualım var. Tony, necə düşünürsən, önündəki kəmər əsildir yoxsa müvəqqətidir? Öz kəmərimi mən oteldə saxladım, bu isə əsil kəmərdir. Amma açığı bilmirəm, bəlkə də yalancı kəmərdir. Amma axı biz əsil kəmər uğrunda döyüşəcəyik.